Hizbullah İsrailə qarşı hərəkətə keçdi. Hərbi bazalara zərbələr endirildi. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatlı olacaqsınız. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Xəbərlərin saat 17 olan buraxılışını təqdim edirik. Studiyada Jailə Ədilovadır. Əvvəlcə anonslara diqqət edək. Prezident İlham Əliyev İrakli Kabakidzeyə təbrik ünvanladı. Dövlət başçısı Gürcüstanın baş nazirini Azərbaycana dəvət etdi. İsraildə terror aktı törədildi. Yük maşını insanlarla dolu dayanacağa çırpıldı. Göz gözü görmür. Demək olar ki, bir metrdən oca görmək olmur. Duman Şamaxıda hərəkəti iflic etdi. Yollarda təhlükəli vəziyyət yaranıb. İndi isə daha ətraflı təqdim edirik. Gürcüstan xalqı ölkə müstəqillik əldə etdikdən sonra bəlkə də ən taliyyə yüklü seçimini etdi. Bu ölkədə keçirilən parlament seçkisi başa çatdı. Hakim Gürcü Arzusu Partiyası yenidən qələbə qazandı. Bu münasibətlə Prezident İlham Əliyev Başnazir İrakli Kobakidzeni təbrik edib. Prezident İlham Əliyev Gürcüstanda keçirilmiş parlament seçkilərinin nəticələri və ölkənin aparıcı siyasi qüvvəsi olan Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının qələbəsi münasibəti ilə Başnazir İrakli Kobakidzeni təbrik edib. Dövlət başçısı təbrik məktubunda bildirib. Bu səs vermə vasitəsi ilə Gürcüstan vətəndaşları inkişafa, sabitliyə və ənənəvi dəyərlərə öz dəstəyini ifadə etdilər. İnanıram ki, seçkilərin nəticələri Gürcüstanın hər tərəfli inkişafına və çiçəklənməsinə xidmət edəcək. Eyni zamanda seçkilərin nəticələrinin tarixən dostluq, qardaşlıq və mehriban qonşuluq şəraitində yaşamış xalqlarımızın iradəsindən qaynaqlanan Azərbaycan-Gürcüstan dövlətlərarası əlaqələrinin davamlı inkişafına, Cənubi Qafqazda və daha geniş coğrafiyada ölkələrimizin mövqelərinin daha da möhkəmlənməsinə töhfə verəcəyinə inamımı ifadə edirəm. Siyasi dialoqumuzu davam etdirmək üçün sizi münasib vaxtda Azərbaycana rəsmi səfərə dəvət edirəm, deyə məktubda qeyd olunub. Seçki sonrası Gürcüstanda vəziyyət necədir? Yekun nəticələrlə bağlı gözləntilər nədir? Bunları öyrənmək üçün Tbilisiyə ezam olunan əməkdaşımız İsmail Yaşaroğlu ilə canlı bağlantı yaratmağa çalışacağıq. İsmail, salamlayırıq sizi. Buyurun, ən son xəbərləri sizdən eşidək. Bəli, Jailə, sən və izləyicilərimizi Gürcüstanın paytaxtından salamlayırıq. Tbilisidən birbaşa yayımlarımız davam edir. Artıq məlum olduğu kimi Gürcüstanda keçirilən parlament seçkilərinin nəticələri bəllidir. Hakim Gürcü Arzusu Partiyası seçkilərdə qalib gəldi. Azərbaycan Prezidenti Gürcüstanın baş nazirini qələbə münasibəti ilə təbrik etdi. Gözləntilər var. Gözlənilir ki, parlament önündə etirazlar və aksiyalar keçiriləcək və müxalifət seçkilərin nəticələrini qəbul etmək istəmir. Daha əvvəl hökumət rəsmiləri müxalifətə və ümumiyyət əhaliyə müraciət eləyərək seçkilərin nəticələri ilə barışmağı təklif etsə də, ancaq bəzi qüvvələr hələ də bu nəticələri qəbul etmir və belə olan təqdirdə təbii ki, ölkə daxilində çaxnaşma, etiraz aksiyaları, müxalifətin aktiv fazada fəaliyyəti gözlənilir ki, axşam saatlarına proqnozlar var. Biz isə hələ ki parlamentin önündə fəaliyyətimizə davam etdiririk. Həm xarici media nümayəndələri buradadır, həm yerli media buradadır və onlar da əslində gedən prosesləri diqqətlə yaxından izləyirlər. Qeyd etməliyik ki, paytaxt Tbilisinin mərkəzi küçə və prospektlərində təhlükəsizlik yüksək səviyyədə təmin olunub. Ətrafda çox sayda polis əməkdaşları və polis avtomobilləri var. Xüsusilə də parlamentin önündə onlar asayişi təmin edirlər və hər an baş verəcəyi istənilən hadisədə təbii ki, əlavə hansısa problemlərin yaranması və ya ixtişaşların geniş fazaya keçməsinin qarşısını alacaqlar. Dəqiq məlumatlar təbii ki, yoxdur, yalnız proqnozlar və ehtimallardır. Hökumət rəsmiləri də müxalifətin bu gündən etibarən etirazlara və aksiyalara başlayacağı ilə bağlı xəbərdarlıq edib. Ancaq buna baxmayaraq, hələ də etiraz dalğasının başlamasına şahidlik etmirik Tbilisidə. Gürcü Arzusu Partiyasının qələbəsindən sonra ölkədə və Cənubi Qafqazda sülh və sabitliyin bərqərar olması, sabit geosiyasi vəziyyətin qorunub saxlanılması prioritet
hesab olunur və bir çox ekspertlerin fikrincə Gürcü xalqı sülhü seçdi, çünki xalq müharibə istəmir. Bəli, Cənubi Qafqazda gedən proseslər təbii ki, Azərbaycan üçün çox önəmlidir və Gürcüstanda keçirilən bu seçkilərin də həm Azərbaycana, həm də Cənubi Qafqaza hansısa bir mənada təsiri olacaq. Qeyd etmək lazımdır ki, Gürcüstanda yarım milyon civarında Azərbaycanlı yaşayır. Azərbaycanların kompakt yaşadığı rayonlarda əsasən əhali Gürcü Arzusu partiyasına səs verib. Gürcüstandan, Tiflisdən xəbər verməyə davam edirik. Növbəti buraxılışlarımızda hadisələrin gedişatı ilə bağlı təfərrüatları diqqətinizə çatdıracağıq. İsmail Yaşaroğlu, Zaur Hacıyev, Tiflis. Ətraflı məlumat üçün İsmail təşəkkür edirik. Dəyərli tamaşaçılarımız, bir daha xatırladaq ki, seçki sonrası Gürcüstandakı vəziyyətlə bağlı ən son xəbərləri əməkdaşımız İsmail Yaşaroğlu diqqətimizə çatdırdı. Buraxılışımız isə davam edir. Bugün Özbəkistanda da parlament seçkiləri keçirilir. Ölkədə ilk dəfə seçicilər qarışıq sistemlə deputatları seçəcəklər. Özbəkistanda parlamentin aşağı palatası, Ali Məclisin qanunvericilik palatasına və yerli şuralara seçkilər keçirilir. 150 deputatdan 75-i bir mandatlı seçki dairələri üzrə seçicilərin konkret namizədlər üçün verdiyi səslər əsasında aşağı palataya seçiləcək. Qalan 75 nəfər isə vahid seçki dairəsi üzrə siyasi partiyalara verilən səslərin sayına proporsional olaraq partiya siyahları üzrə seçiləcək. Özbəkistan Mərkəzi Seçki Komissiyasının məlumatına görə, ümumilikdə bir mandatlı seçki dairələri üzrə irəli sürülən 375 nəfərin Həmçinin partiya siyahları üzrə 500 nəfərin namizədliyi qeydə alınıb. Seçkilərdə mindən çox beynəlxalq və xarici müşahidəçi iştirak edir. Onlardan 400-ə yaxını 50 ölkəni, 500-ə yaxını MDB, Türk Dövlətləri Təşkilatı, Şanxay Əməkdaşlıq Təşkilatı kimi beynəlxalq təşkilatları, 60 müşahidəçi isə 26 ölkənin seçki komissiyalarını təmsil edir. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu seçkilərə 350, MDB dövlətləri isə 167 müşahidəçi göndərib. Hizbullah təşkilatının döyüşçüləri İsrailin hərbi bazalarına raket zərbələri indirib. Məlumatda bildirilib ki, İslam müqaviməti döyüşçüləri Hayfanın şimalındakı Hakrayot ətrafında yerləşən hərbi hədəflərə aviya zərbələr indirib. Onlar həmçinin Livanla sərhəddən 20 kilometr aralıda Safet şəhəri yaxınlığındakı Mişarda İsrail hərbi kəşfiyyat bazasına və səhra düşərgəsinə zərbə endirdiklərini açıqlayıblar. Ölən və yaralılar barədə məlumat verilməsə də hərbi bazalara ciddi ziyan dəydiyi qeyd edilir. İsraildə terror aktı törədilib. Hadisə Mossad qərargahının yerləşdiyi ərazidə baş verib. Yük maşının dayanacağa çırpılması nəticəsində onlarla yaralı var. Təl-Əvivin Gilot şəhərində Mossadın bir neçə kəşfiyyat bölməsi ilə birlikdə Mossad qərargahının yerləşdiyi ərazidə yük maşını avtobus dayanacağına çırpılıb. Nəticədə azı 35 nəfər xəsarət alıb. Onlardan 6 nəfərin vəziyyəti ağırdır. Hadisəni törətməkdə şübhəli bilinən 10 nəfər həbs edilib. İsrailin başnaziri Binyamin Netanyahu bunu terror aktı kimi qiymətləndirib. İsrail polisinin sözçüsü isə hadisə yerindən verdiyi açıqlamasında bildirib ki, Hücum edən şəxs və onunla əlbir olan mütəşəkkil cinayətkar qrupun üzvləri zərərsizləşdirilib. Bir yük maşınının avtobusa və dayanacaqda gözləyən şəxslərə çırpılması təsadüfü deyil. Bu qəsdən düşünülmüş addım idi. İstintaq davam etdirilir. Hadisədə əli olan hər kəs tərəfimizdən tapılaraq cəzalandırılacaq. Baku News izləyirsiniz. COP29-a cəmi 15 gün vaxt qalıb. Ölkəmizin ev sahibliyi edəcəyi bu qlobal tədbirə hazırlıq işləri isə demək olar ki, başa çatmaq üzrədir. Konfrans zamanı paytaxt yollarında nəqliyyatın hərəkətini nizamlamaq üçün ötən gecə növbəti monitorinqlər keçirilib. Bəs nəticələr necə olub, bunu isə sujetdən biləcəksiniz.
COP29 konferansının hazırlık prosesi çərçivəsində paytaxta nəqliyyatın idarə edilməsi üzrə növbəti monitorinqlər uğurla tamamlanıb. Belə ki, oktyabrın 26-sından 27-sinə keçən gecə saat 02:30-dan 05:30-adək paytaxtın Heydər Əliyev, İstiqlaliyyət, Nərimanov, Xətai, Tbilisi, Azadlıq və Neftçilər prospektləri, eləcə də Lermontov, Teymur Elçin, Niyazi, Nizami, Yusif Səfərov, Mikayıl Hüseynov, Rəşid Behbudov, Xəqani Rüstəmov, Puşkin, Abdullah Şaiq, Nizami, İzmir, Bakıxanov küçələri, həmçinin Mərdəkan, Zığ və aeroport şoselərində nəqliyyatın monitoringi aparılıb. Proses COP29 Azərbaycan Əməliyyat Şirkəti, Daxili İşlər Nazirliyi, Fövqəldə Hallar Nazirliyi, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi, Təbbin tabeliyində Respublika Təcrübə Təxirə Salınmaz Tibbi Yardım Mərkəzi tərəfindən bir qərə yallaşdırılıb. Bütövlükdə tədbirin nəqliyyat planı və marşrutuna uyğun icra olunan monitoring prosesi zamanı COP29-a məxsus avtobuslar, eləcə də təcili tibbi yardım və yanğın söndürmə maşınları cəlb edilərək müxtəlif marşrut və ssenarilər üzrə yoxlamalar uğurdan icra olunub. Şamaxıda duman səbəbindən necə deyərlər, göz gözü görmür. Xüsusən dağlıq ərazilərdə gediş-gəliş çətinləşib. Sürücülər isə deyirlər ki, hər nə qədər yola bələd olsalar da, hərəkət etmək heç də asan deyil. Səhər saatlarından başlayaraq Şamaxının dağlıq ərazilərində qatı duman müşahidə olunur. Görmə məsafəsi 1-2 metrə qədər enib. Hazırda dayandığımız nöqtə isə Şamaxı Pirqulu yoldur. Ən böyük çətinlik məhz bu nöqtələr hesab olunur. Sürücülər burada ara məsafə saxlayaraq yaxın vuran işıqlardan istifadə etməklə yollarına davam edirlər. Məlhəmi keçəndən sonra yolda duman çox çiskindir, göz gözü görmür. Demək olar ki, bir metrdən oca görmək olmur da. Biz bu yola bələdik, belə biz çətinliklə gəlib çıxmışıq bura. Məsləhət görürəm ki, heç bu yoldan bu duman ərəfəsində istifadə eləməsinlər. Pirquldan Şamaxıya yarım saada gəldik çatdıq. Belə deyək, yol çox bərbad vəziyyətdədir. Duman çox qatı dumandır, hava belə deyək də. Belə duman ildə haradasa 1-2 dəfə olur həqiqətən. Ona görə də sürücülər biraz diqqətli olsunlar. Bu qədər qatı duman görməmişəm də. Mən sürücülərdən xahişim odur ki, yəni diqqətli olsunlar. Yəni ara məsafə saxlasınlar. Pirqulu yolunda, çıxır yolunda əsas yəni sıx bölgə orada olur da. Yəni orada sürücülərdən xahişim odur ki, ehtiyatlı olsunlar. Duman səbəbindən Dövlət Yol Polis İdarəsi sürücülərə xəbərdarlıq eləyib. Yol polis əməkdaşları səs gücləndiricilər vasitəsi ilə yol hərəkət iştirakçılarına yoldakı vəziyyətlə bağlı məlumatlar verib. Həftənin ilk iş gününə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatını təqdim edirik. Oktyabrın 28-ci və 29-unda həftənin ilk günlərində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal şərq küləcək. Havanın maksimal temperaturu 15-18 dərəcədə olacaq. Bölgələrdə də əsasən yağmursuz hava şəraiti proqnozlaşdırılır. Lakin gecə və səhər saatlarında bəzi şərq rayonlarında qısa müddətli çiskinli yağış yağacağı gözlənilir. Mülayim qərb küləcək. Havanın maksimal temperaturu Aran rayonlarında 15-20, dağlıq ərazilərdə isə 2 dərəcə şaxtadan 3 dərəcəlik isti olacaq. Oxucularına daim operativ və dəqiq xəbər təqdim edən Report İnformasiya Agentliyi artıq 10 yaşını qeyd edir. Bu müddət ərzində ətrafında kifayət qədər publika toplayan xəbər portalı eyni zamanda həm dünya, həm də ölkə gündəmində baş verənləri işıqlandırır. Baku TV komandası olaraq həmkarlarımızı təbrik edir, daim zirvədə olmaq arzulayırıq. Keyfiyyət sağlamlığın, əməyin təhlükəsizliyi və ətraf mühitin mühafizəsi üzrə siyasətin düsturudur. Report bu düsturu fəaliyyətinin istənilən sahəsində siyasətinə çevirdi.
10 yaş o qədədə böyük səslənməsə də, möhkəm təməlin göstəricisidir. Reportsa bugün adının hesabatını verəcək yaşdadır. Report İnformasiya Agentliyi yarandığı gündən özünə məxsus dəstək xətti ilə seçilib. Agentlik daim ölkədə və dünyada baş verən ən vacib hadisələri operativ şəkildə işıqlandırıb. Report Prezident İlham Əliyevin rəhbərliyi altında həyata keçirilən sosial islahatların əhəmiyyətinin cəmiyyətə doğru şəkildə çatdırılmasında mühüm rola malikdir. Təsadüfü deyil ki, ötən il ölkəmizdə baş tutan DOST 2023 çevik, innovativ və davamlı xidmətlərin göstərilməsi üçün Vahid Platforma adlı beynəlxalq konfransın informasiya tərəfdaşı da olmuşdur. Düşünürük ki, report son 10 ildə həm də nümunə ola bildi. Hadisə və proseslərə operativ, obyektiv yanaşma tərzi ona geniş oxucu auditoriyası qazandırdı. Report rəqabət aparmadı, rəqabətin səbəbinə çevrildi. Bu çətin, lakin şərəfli yolda oxucunun da maraq dairəsində və diqqət mərkəzində olmaq peşəkarlıq tələb edirdi. Dəqiq, qərəzsiz xəbər yazmaq, ölkədə və qlobal arenadakı hadisə və informasiyalardan ən operativ və doğru məlumatı hazırlamaq, daim inkişaf edən multimediya ilə ayaqlaşmaq, günün nəbzini tutmaqla report 10 ildə uğurun strategiyasını hazırladı. Digər agentliklərdən fərqləndirən cəhətlərdən biri də ondan ibarətdir ki, Report İnformasiya Agentliyi geniş miqyaslı müxtəlif sahələr üzrə təhlillər təqdim edir. Bu çox vacib bir məsələdir. Həm sosial sahədə, iqtisadi, siyasi sahədə, təhsil sahəsində, mədəniyyət sahəsində və burada peşəkar jurnalistlər çalışır, peşəkar mütəxəssislər çalışır və onların təqdim etdiyi informasiyalar obyektiv məzmunu ilə fərqlənir. İnformasiya müharibəsinin qalibi olmaq və bu mübarizədə rəqiblər üçün əsl nümunə olan report komandası fasiləsiz çalışdı, çalışır və görünən o ki, dayanmayacaq. Bu il ərzində Azərbaycan media məkanında kifayət qədər peşəkar bir agentlik kimi formalaşa bilibdir, peşəkar agentlik kimi öz sözünü deməkdədir və gələcək fəaliyyət əlbəttə ki, bizim üçün çox vacib aspektlərdən biridir və gələcək fəaliyyətində uğurlar arzulayıram. Report İnformasiya Agentliyi transmilli media orqanı olaraq dünyanın aparıcı media orqanları sırasında bu gün də addım-addım yaxınlaşır və bundan sonra da Azərbaycan reallıqlarını, Azərbaycan həqiqətlərini bütün dünya oxucularına çatdırılmasında bundan sonra da əzmkar mövqeyini davam etdirsin və bundan sonra daha yüksək nailiyyətlər əldə etsin. Sözün qüdrəti böyükdür. Söz sahibləri olan bizlər bunu gözəl bilir və yazırıq. Ancaq kəmiyyət yoxdursa, söz gücünü itirir. Global Media Group Holding-in tərkibinə daxil olan Report İnformasiya Agentliyi dünyaya bu 10 ildə həm də ingilis və rus dilində çatdırdı informasiyanı. Azərbaycanlı oxucular isə məhz Azərbaycan dilinin bütün qrammatik normalarında reportdan operativ və səhih xəbəri izlədi. Tək Azərbaycan yox, dünya mediasında son 10 il fake xəbərlərin tüğən etdiyi bir dövrə təsadüf edir. Report isə fəaliyyətə başladığı ilk gündən məhz təsdiqlənmiş doğru xəbərlərin yayılmasından özünə auditoriya toplayıb və istər oxucular, sadiq oxucularımız, istər bizə istinad edən digər saytlar artıq bilirlər ki, report yazdığı xəbər doğrudur və o xəbərdə istifadə etmək olar. Bugün hesabat yaşının ən gözəl dövründə olan reportun 6 ölkədə Türkiyə, Amerika Birləşmiş Ştatları, Fransa, Rusiya, Ukrayna, Gürcüstanda müxbirləri fəaliyyət göstərir. Ölkəmizin müxtəlif bölgələrində 10 müxbir məntəqəsi var. Hər gün report.az saytında 3 dildə 600-dən çox xəbər dərc edilir. Hər ay 1 milyondan artıq izləyici xəbərləri məhz report.az saytından alır. Reportun sosial şəbəkələrdə izləyicilərinin sayı 500 mindən çoxdur. Paylaşımların əhatə dairəsi isə 10 milyon insan təşkil edir. Report İnformasiya Agentliyi qısa müddət ərzində bilirsiniz ki, çox böyük bir auditoriyanı özünə cəlb etmiş oldu və bizim cəmiyyətimizin, informasiya əldə etmək istəyən bizim vətəndaşlarımızın çox böyük diqqətini özündə cəmləşdirdi. İşğaldan azad olunmuş ərazilərdə həyata keçirilən böyük qayıdış proqramı çərçivəsində görülən işlərin
işıqlandırılması, cəmiyyətə çatdırılmasında da böyük işlər görməkdədirlər. Ümumiyyətcə olan media agentliyi tərəfindən də daha çox qiymətləndirilən və dəyərləndirilən məsələ reportun məktəbidir ki, harada ki biz jurnalistləri, müxbirləri orada hazırlanmasını biz şahid oluruq. Bu da böyük bir əslində sosial bir tərəfidir. Report informasiya agentliyini düşünürük ki, belə bir yanaşmasının olması da onların sosial korporativ məsuliyyət hissindən ilə gəlir və biz buna görə də onları həmişə dəstəkləməyə hazırıq. Yeni nəsil jurnalistlər, gənclərə yeni imkanlar yaratmaq, peşəkarlardan təcrübə qazansınlar və özləri də gələcəkdə peşəkar jurnalistə çevrilsinlər. Bu baxımdan bu mühüm bir məktəbdir. Azərbaycan jurnalistikasının inkişafına bir töhfədir. Eksklüziv xəbərlərə mühür vuran agentlik etibarlı istinad mənbəyinə çevrilib. Hazırda reportun özəl xəbərlərini gün ərzində çoxlu sayda yerli və xarici mötəbər kütləvi informasiya vasitələri istinadla dərc edir. Dünyanın müxtəlif yalan doğru informasiya axınına məruz qaldığı bir dövrdə, sosial medianın genişləndiyi bir zamanda bir media qurumunu 10 il yaşatmaq, üstəlik də onu tanıtdırmaq, etibar qazanmaq böyük zəhmətin, əzmin nəticəsidir və buna görə də şübhəsiz ki, bizim həmkarımız Fuad Hüseynəliyev başda olmaqla bütün reportun əməkdaşlarına təşəkkür düşür. Birinci olmaq hərdən o qədər də çətin olmur. Əsas məsələ o birinciliyi saxlamaqdır. İşimiz də odur ki, həm Azərbaycan cəmiyyətində etibarlı xəbər ötürücüsü kimi öz etibarımızı qoruyaq və həmişə o birinciliyi saxlayaq özümüzdə, həm də ki, beynəlxalq aləmdə reportu tanıdaq. Bilirsiniz ki, report Global Media Group'un tərkibindədir. Burada kifayət qədər bizə əlavə bir imkanlar yaradır, çox imkanlar yaradır. Çünki istədiyimiz bir yenilik, istədiyimiz bir layihəni holding tərəfindən, bizim media qrup tərəfindən çox rəğbətlə, çox yaxşı qarşılanır. Ümidvaram ki, yaxın gələcəkdə biz beynəlxalq arenaya çıxmaq üzrə məqsədimizə çatacağıq. Baku TV olaraq doğma həmkarlarımızın rəhbərliyini və zəhmətkeş kollektivini fəaliyyətlərinin 10 illik münasibəti ilə təbrik edir. Onların hər birinə daha böyük uğurlar, bol-bol müvəffəqiyyətlər arzu edirik. Əziz report, bütün yaşlarında hesabatın baş ucaldan olsun. Belə dəyərli tamaşaçılarımız, bu saatda çatdıracağımız xəbərlər hələ ki bu qədər. Siz isə daim yenilənən xəbərləri Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace B2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Vaktelekomda 10-cu, Setinet 18-ci, Kanlıq TV-də 2-ci, KTV-də analıq yayımında 12-ci, rəqəmsal yayımda 22-ci kanalda, Ailə TV-də IP yayımda 66, rəqəmsal yayımda 16, analıq yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışımız saat 20:00-də olacaq. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.